alkışlar. Şişte kasesin gelsin. Zayıftı deyirler. Sultan Bey deyir zayıftı. Böyle alkış söz vermemişim. Biz demişim... Müğənni Günel Zeynalova Azərbaycana toya gələn müğənni Ebru Gündeşə ismarıç göndərib. Sənətçi sosial media hesabında sözü gedən toya dəvət aldığını, amma Ebru Gündeşin narazılığı üzündən ona imtina edildiğini bildirib. Ruzini verən Allahdır. Təbii problem yaradanların cəzasını verər. Bu dünyada 25 illik sənət ömrümdə heç kimə paxıllıq etmədim. Yeməyini kəsmədim, düşmənçilik belə etmədim. Özünü sadə lüf göstərib əksimə məlumatlar yazılsın deyə jurnalistlərə pul ödəyirsən. Nə istəyirsən? Baş verənlər keçmiş işte kaldı ama sen pis gelblisen, sen pissen. Benim orada olmağımdan korktuz. Korkmayın, biz qonaqpərvərik, qonaqlara pisi yetmirik. Benim komandam 15 nəfərdir, benimle çörək pulu kazanır. Bu ne pislikdir? Günahlarının cezasını Allaha tapşırdım. İyulun 4-ü biz de orada olacaqdıq. Özünü narahat hissetti ve eyni səhnədə olmaq istemedi. Şəmkir Şiştəpə. Qeyd edək ki, Ebru gündə Şiştəpəyə toya gəlib, toyda həmçinin xalq artisti Röya Ayxan ve müğənni Ramal İsrafilov da iştirak edib.